Akkor már menem smal. Pogadaj. Allah bu bizim milletin canını sağlıya. Daha bize milletimize firavanlık kısmet olsun, can sağlığı kısmet olsun. Allah milletimizin köleğini üzeliye, canını sağlıya. Bu kadar. Hamı bağırır, hiç ne kalmıyor. Ben de öz adımdan televizyaya tamaşaçıları hamısını salamlayıram. Qarşıdan 8 noyabr bayraq bayramı gəlir. Bayram münasibəti ilə hamısını təbrik edirəm. Bir də mən musiqiçi olduğuma görə biraz vaxt tapıb uşaqlarla oturub çay zad içəmmirəm. Çoxdan da görüşmürük. Buradan bütün dostlarımın hamısına səslənirəm ki, bu əziz aydır, mədəmli aydır. Kim zəng eləsə geyib oturub bir dənə çay içə bilər o. Hamımızı öpürəm, bağrıma basıram, dostlarımla zəhk gözləyirəm ki, yaxşı çay içəm. Başqa idi, çay içək. Eyni idi, çaylar sohbəti. Mən Qara Torpaq kənd sakinlərini, baş yönü kənd sakinlərini salamlayıram. Mehman anası Güləsər xalaya salam deyirəm. Habilin anası Mələk xalaya salam mələkim. Leyla xala, nə tərsən? Nə var, nə yox? O Çələbi xanda yaşayan Adil mənə qəzəl üçün pulunu verməyib. Xayiş edirəm pulumu çatdır, Adil. Mütləq özlə. Sağ olun, təşəkkür edirəm. Qorxma, mənə isim baladır, İsmaildir. Mən bütün Azərbaycanlıları şəxsi cəmadım, bayramı münasibətlə təbrik edirəm. Hamıya firavanlıq arzulayıram, mehriban olsun, hamıya can sağlığı, uzun ömür, ailə xoşbəxtliyi arzulayıram.